izleyici tevazu çağrılık imzalı olan müellimler. Şəki Şəhər Təhsil Şöbəsi, yəni 8001 müəllimi birləşdirən Şəhər Təhsil Şöbəsi bu missiyanı çox şərəflə yerinə yetirir. Bugün 18 nömrə məktəbin kollektivinin keçirdiyi bu şəhər tədbirdə bir daha bunu sübut etdi. Mən bütün beynəlxalq ana dili günü münasibətilə bütün ziyalıları təbrik edirəm. Dilimizin qorunmağa, onu gələcək nəsillər ötürməyə çağırıram.